Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avropa çempionatında iştirak etmək üçün İrəvana gələn Azərbaycan ağırlıq qaldıranları hay-küy salmamaq üçün turnirin açılış mərasimində iştirak etməyəcəklər. Oxu24.com xəbər verir ki, bu barədə jurnalistlərə Ermənistanın baş nazirinin aparatının rəhbəri Arayik Artaryunyan bildirib. Azərbaycan nümayəndə heyəti 4 idmançı olmaqla 12 nəfərdən ibarət İrəvana gedib. Onların gəlişi üçün Zvartnotis havalimanında təhlükəsizlik tədbirləri gücləndirilib. Xüsusilə polis, xüsusi təyinatlılar, qırmızı bredlər çoxlu sayda iştirak edib.